Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио. Учебники. Азербайджан тарихи. 5-ci sinif. Paragraf 15. Bərdə. Azərbaycanın ən qədim yaşayış məskənlərindən biri olan Bərdə şəhərinin 2000 ildən çox yaşı var. Karvan yolları üzərində yerləşən Bərdə şəhəri orta əsrlərdə ən inkişaf etmiş şəhərlərdən idi. Hər bir qədim Azərbaycan şəhəri kimi Bərdə də qala divarları ilə əhatə olunmuşdu. Qalada qoşun saxlanılırdı. Burada saray, xəzinə, məscid, karvansara, zindan və digər mühüm dövlət idarələri yerləşirdi. Qalanın qapısı keşikçilər tərəfindən qorunurdu. Bərdədə qaynar şəhər həyatı vardı. Əhali içərisində əsas yeri sənətkarlar tuturdu. Burada çoxlu sənətkar məhəllələri vardı. Hər bir məhəllənin də öz adı vardı. Məsələn, tacirlər məhəlləsi, dulusçular məhəlləsi, toxucular məhəlləsi, zərgərlər məhəlləsi, daş yonanlar məhəlləsi və s. Uzaq ölkələrdən gələn tacirlər Bərdə sənətkarlarının hazırladığı məhsullara böyük maraq göstərirdilər. Onlar sənətkarların məhsullarını öz ölkələrindən gətirdikləri mallarla dəyişirdilər. Onların ən çox aldıqları mallar ipək paltarlar, xalçalar, boyaq maddələri və s. məhsulları idi. Ərəblərin hakimiyyəti dövründə xəlifənin göndərdiyi canişinin sarayı Bərdədə yerləşirdi. Bu səbəbdən də Bərdə iri sənətkarlıq və ticarət mərkəzi kimi daha da genişləndi. Ərəb səyyahları Bərdəni Arranın anası, Arranın baş şəhəri adlandırmışdılar. Əkinçilik və maldarlığın da geniş inkişaf etməsi Bərdəni şərqdə ən zəngin şəhərlərdən birinə çevirmişdi. Başqa ölkələrdən gələn tacir və səyyahların vasitəsilə Bərdə şəhərinin şöhrəti bütün dünyaya yayılmışdı. Bərdənin sərvətlərindən xəbər tutan Slavyan tayfaları 944-cü ildə şəhəri ələ keçirmək qərarını gəldilər. Onların məqsədi burada möhkəmlənmək, torpaqlarımıza sahib olmaq idi. Onlar gəmilərlə Xəzər dənizindən Azərbaycan torpaqlarına yaxınlaşmış, Kür çayı ilə üzərək Bərdəyə qədər gəlib çatmışdılar. Şəhərə qəflətən hücum edən Slavyanlar Bərdəni ələ keçirə bildilər. 10 minlərlə adam qətlə yetirildi. Slavyanlar əhalini soydular, şəhəri talan etdilər. Onlar dinc əhalini əsir alaraq adam başına pul tələb etdilər. Ödəyə bilənlər azad edildilər, ödəyə bilməyənlər qılıncdan keçirildilər. Slavyanlar 6 ay şəhərdə qaldılar. Tezliklə Slavyanlar arasında yoluxucu xəstəlik yayılmağa başladı. Azərbaycan qoşunları doğma şəhəri azad etmək üçün Bərdəyə yaxınlaşırdılar. Bunu görən Slavyanlar əldə etdikləri qəniməti götürüb, qalan əmlakı yandırıb, gecə yarısı qaladan qaçdılar. Bərdə başına gətirilən bu bəladan sonra bir daha özünə gələ bilmədi. Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио, учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал.